maraqlı, unudulmaz, milli, müasir, kütləvi, diaspor gənclərinin yay düşərgələri. Xankəndidə hava çox gözəldir, həyat qaynayır. Qarlı doğma sözə Qısa bir vaxtdan sonra burada daha böyük bir qələbəlik olacaq. Çox az qalıb, bütün dünya bura gələcək. milyon soydaşı Xankəndiyə gələcəklər. Xanqan Diaspor gənclərinin 6-cı yay düşərgəsi burada, Xankəndidə keçiriləcək. Harda məskən Birincisi Şəkidə, ikincisi Şamaxıda, üçüncüsü Şuşada, dördüncüsü Naxçıvanda, beşincisi Laçında keçirilib, altıncısı burada keçiriləcək. Vətən uzaqda deyil Vətən daha Konstitusiya və suverenlik ili, diaspor gənclərinin 6-cı yay düşərgəsi. Vətəninə Azərbaycan Respublikasının Diasporla İş üzrə Dövlət Komitəsi Heydər Əliyev Fondu ilə birgə ənənəvi olaraq dünyanın müxtəlif ölkələrində yaşayan Azərbaycanlı və Azərbaycana dost münasibət bəsləyən digər xalqların gənclərini diaspor gənclərinin yay düşərgəsinə toplayır. Vətəndən uzaqlara Səni Diaspor gənclərinin 6-cı yay düşərgəsi bu il avqustun 3-dən 9-una qədər Xankəndi şəhərində keçiriləcək. Düşərgədə yaşı 18-29 arası Azərbaycan dilində ünsiyyət bacarığı olan gənclər iştirak edə bilər. Əliniz xan var Məhəbbətlə vətəndə Düşərgədə iştirak etmək istəyən gənclər 31 may 2025-ci il tarixinə qədər diaspor.gov.az qeydiyyat səhifəsində yerləşdirilən onlayn anket formasını tam olaraq doldurub göndərməlidir. Əlavə məlumat üçün ekranda gördüyünüz əlaqə vasitələrinə diqqət yetirilməlidir. Dünyanın Azərbaycanlı gəncləri, Azərbaycanı sevən xalqların gəncləri, Xankəndi səbirsizliklə sizi gözləyir.